Almanya Ukraynaya 500 milyon avroluq yeni yardım paketi təqdim edəcəyini açıqlayıb. Bu barədə ölkənin müdafiə naziri Boris Pistorius məlumat verib. Paketdə uzaq mənzilli Taurus raketlərinin olmaması diqqətdən yayınmayıb. Nazir həmçinin Çexiyanın başlattığı təşəbbüs çərçivəsində Almanyanın 180 min top mərmisini öz üzərinə götürəcəyini deyib. O bildirib ki, artıq həmin mərmilərin Almanyada istehsalına da başlanılıb.